Yeni yetmə vaxtından bəri 30 ildir məlumatları izlənən təxminən 20 min nəfərin üzərində aparılan tədqiqatın nəticələri açıqlanıb. Araşdırmada Amerika Birləşmiş Ştatının yeni yetmələrin və yetkinlərin sağlamlığının Milli Arxivinin məlumatlarından istifadə edilib. Məlum olub ki, sorğularda kişi ağlamaz, kişi idmanla məşğul olar, kişi güclü olar, kişi şikayət eləməz fikirlərini seçənlərin əksəriyyəti 30 il sonra hipertaniyadan, yəni yüksək təzyiqdən əziyyət çəkir. Onların həmçinin diabet və hiperlipidemiyadan da əziyyət çəkdiyi məlum olub. Alimlər bu göstəricilərdə cəmiyyətin oğlan uşaqlarına aşıladığı müəyyən obrazın çox əhəmiyyətli rol oynadığını güman edir. Mütəxəssislər vaxtında həkimə getməyin vacib olduğunu bildirib. Zəif görünməmək üçün həkimə getməyən kişilər həyatını təhlükəyə atdığını anlamalıdır deyə ekspertlər xəbərdarlıq edib. Tədqiqatın aparıcı rəhbəri tibb elmlər doktoru Perry Wilson: "Cənablar, unutmayın ki, xəstəliklə savaş da cəsarət tələb edir" deyə tədqiqat nəticələrini yekununda bildirib.